Oktyobrun 9-unda axşam saatlarında Höfsan qəsəbəsində 28 yaşlı çərkəz Əfrail oğlu Ələskərovun amansızlıkla qətlə yetirilməsi barədə xəbər vermişdik. Qafqaz İnfonun məlumatına görə 2006-cı il təvəllüdlü 2 yeniyetmə tərəfindən idarə etdiyi avtomobildə öldürülən çərkəz idmançı olub. Dostları onun uzunmüddət idmanla məşğul olduğunu qeyd ediblər. İşdən sonra taksi fəaliyyəti göstərən çərkəz Ələskərovun idarə etdiyi avtomobila hadisə baş verən gün 2 yeniyetmə ilə şərək Höfsana getmək istədiklərini bildir ediblər. Höfsandakı Bağça küçəsi adlanan əraziyə çatdıqda həmin şəxslər bıçaqla sürücüyə hücum edərək onun boğaz nahiyəsinə ağır xəsarət yetiriblər. Ələskərova 40-a yaxın bıçaq xəsarəti yetirərək onu qətlə yetirən şəxslər daha sonra maşınını götürərək qaçıblar. Hadisədən qısa vaxt sonra qeyri-aşkar şəraitdə törədilmiş qətli nüstə açılıb və yeniyetmələr tutularaq istintaqa cəlb edilib.